Mürəkkəb deyildi bəli, bu yenitmə idmançılardır, əlbəttə bu amili də nəzərə almaq lazımdır. Kyle Hələ ki, Almanya idmançısının hərəkətlərində saltoların sayı 2-dən az olmuyor. 1 dəfə 3 qat salto və qalan saltoları isə 2 dəfə yerinə getirməklə əlbəttə bu da bal verilmir. Sadəcə olaraq rəngarəngliyi baxımından diqqəti cəlb edir. 54 tam 1090.